öz maddi vəziyyətini düzəltməyin iki yolu var. Ya xərclədiyindən çox qazanmalısan, ya da qazandığından çox xərcləməlisən. Əlbəttə ki, birinci variant daha yaxşıdır. O qədər çox pul qazanırsan ki, nə qədər xərcləyirsən, qurtarmır. Amma bu, indiki zamanədə bir qədər çətindir. Həm də hamıya nəsib olmur. Amma ayağı yorğana görə uzatmaq, yəni az xərcləmək mümkündür. Necə? İndi öyrənərik. Özümü bəti xərcəm, amma qənaət etmək yaxşı bir şeydir. Qənaət etmək yaxşıdır. Yaxşıdır qənaət etmək. Məncə qənaət etmək. Bəli, qənaətçil olmaq daha yaxşıdır. Bunu hamı etiraf edir, amma araşdırmalar göstərir ki, insanların əksəriyyəti bədxərcdir. Baxmayaraq ki, bunu etiraf etmirlər. Axı, bədxərclik çoxlardan düşündüyü kimi çox xərcləmək yox, gəlirlərinlə xərclərini normal nizamlaya bilməməkdir. Başqa sözlə, 1 milyon qazanıb 2 milyon xərcləyən necə bədxərcdirsə, 100 manat qazanıb 200 manat xərcləyən də elə bədxərcdir. Sadəcə olaraq, miqyas başqadır. Amma insanların əksəriyyəti qənaətçil olduğuna əmindir. Xeyr. Yox. Ana, taksi ilə getmərəm, avtobusla gedərəm, 20 qəpik verərəm. Belə qənaət edirəm. Buna baxmayaraq, qənaətçiliyi öyrənmək də mümkündür. Amma bunun üçün insan ilk növbədə bədxərc olduğunu etiraf etməlidir. Atılacaq növbəti addım gəlirləri və xərcləri qeydə almaq ola bilər. Nə qədər qəribə olsa da, müasir dövrdə çox adam nə qədər və nəyə pul xərclədiyini bilmir. Qənaətçiliyi öyrənmək üçünsə sadəcə olaraq bunu həqiqətən istəmək lazımdır. Əslində bunu çox adam özü də bilir və etiraf edir ki, qənaət etməyi öyrənmək mümkündür. İstəsə öyrənər. Bəli, təbii ki. Məncə yox. Ailədə elə xərclər var ki, onu azaltmaq çox çətindir. Məsələn, ərzaq, gigiyenik məhsullar, kommunal xərclər və s. Hərçənd ki, bu xərcləri də diqqətlə analiz etsək, onları da azaltmaq yollarını tapmaq olar. Bununla yanaşı elə məsrəflər də olur ki, onlara pul xərcləməsək, həyatımızda heç nə dəyişməz. Bəlkə də əksinə, yaxşılığa doğru dəyişər. Bu, ilk növbədə zərərli vərdişlərə, bahalı aksesuarlara, brend paltarlara aiddir. Varlı olmağın yolu qənaətdədir, ümumiyyətən. Və belə bir şey deyə bilərəm ki, qənaəti öyrənmək üçün bu kiçik yaşlardan, ailədən başlamalıdır. Minimumlarla yaşamağı öyrənməliyik. Ümumiyyətlə, Azərbaycanın hazırdakı iqtisadi böhranın iqtisadi tənəzzülə çevrilməməsi üçün hər bir fərd öz özlüyündə qənaətə alışmalıdır və bunu davamlı şəkildə öz həyatına tətbiq eləməlidir. Qənaət etmək çoxlarının düşündüyü kimi darıxdırıcı bir məşğuliyyət yox, maraqlı bir prosesdir. Qənaət etməyi öyrənən insan daxilən böyüyür, daha iradəli, məntiqli, təmkinli bir insana çevrilir. Və tam əksinə, bədxərc insanlar daim psixoloji gərginlik içində olur. Tez-tez ətrafındakı insanlarla mübahisələrə, münaqişələrə girir. Bu xəstəlik dərəcəsində olan bir alış-veriş problemidir. Bu artıq bir patolojiyə gedir və bunun psixiatr və psixoloqlar tərəfindən belə deyim də müayinəsi üstündə işlənməsi gərəkən bir problemdir. O insanlar yəni özlərini alış-veriş eləməkdən saxlaya bilmirlər. Nə qədər çalışsalar da, özlərinə söz versələr də, əllərində pul varsa və mağaza girdilərsə, o pulların son qəpiyinə qədər mağazada, marketə qoyub çıxa bilirlər. Ən son model iPhone, brend paltarlar, ən bahalı maşın. Müasir dövrdə çox adam ətrafındakıların diqqətini cəlb etmək, onlarda yaxşı təəssürat yaratmaq üçün hər şeyə əlatır. Bunun üçün hətta böyük borca düşənlər də olur. Mütəxəssislər məsləhət görür. Qənaətçiliyi öyrənmək istəyirsinizsə, özünüzü belə bahalı əşyalarla sübut etməkdən əl çəkin. İnanın ki, ətrafdakıları sizin bahalı telefonunuz və ya maşınınız valeh etmir. Bəlkə də əksinə, qıcıqlandırır. Bu sizə lazımdır mı? İşgüzar, Fidan və Elçin.